Dekabr ayında seçki mövzusunda əsas hadisələr SMDT rəhbəri Anar Məmmədlinin həbsi ətrafında davam edib. Vəkillər, hüquq müdafiəçiləri Anar Məmmədlinin həbsini vətəndaş cəmiyyətinə təzyiq, seçki saxtakarlığının örtbastır edilməsinə cəhd kimi dəyərləndirirlər. Hüquq müdafiə təşkilatları monitoring qrupunun üzvü Səidə Qocamanlı bu həbsi biabırçılıq adlandırıb. O qeyd edib ki, Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında bu məsələ qaldırılacaq. Qadın Krizis Mərkəzinin rəhbəri Mətanət Əzizova qeyd edib ki, Anar Məmmədlinin həbsi sırf seçki hesabatı ilə əlaqəlidir. Sonuncu hesabatda seçkilərin saxtalaşdırılmasına dair faktlar yer alıb. Ehtimal var idi ki, seçkidən sonra mənfi hesabatı hazırlayanlara təzyiqlər olacaq. Artıq qurban var, Anar Məmmədlidir. Onun həbsi sırf seçki hesabatı ilə bağlıdır. Beynəlxalq təşkilatlar çalışırlar ki, ona dəstək olsunlar. Biz də yardımcı olmalıyıq və bugün həbs edilən Anardır. Bəs sabah kim olacaq? Bu məsələ hamını narahat etməlidir. Siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansının koordinatoru Oktay Gülaliyevin fikrincə, Anar Məmmədlidən qısas alırlar. Anar bəy seçki monitoringi sahəsində ardıcıl və sistemli fəaliyyətinə görə həbs olunur. SMDT həmişə tərəfsiz monitoring aparan təşkilat olub, obyektiv hesabatları ilə fərqlənib. Dekabrın 23-də Bakı Apellyasiya Məhkəməsi seçkilərin monitoring və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədlini həbsdə saxlayıb. Dekabrın 25-də ATƏT Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosu 2013-cü ildə oktyabrın 9-unda Azərbaycanda keçirilmiş prezident seçkilərinin nəticələrinə dair yekun hesabat yayıb. Sənəddə qeyd olunur ki, seçkilər ifadə, toplaşma və birləşmə azadlığının məhdudlaşdırılması şəraitində keçib, bütün namizədlərə bərabər imkanlar yaradılmayıb. Seçki kampaniyası namizədlərə qarşı iddiamlar, seçkilərin qorxudulması, media imkanlarından istifadənin məhdudlaşdırılması ilə müşahidə olunub. Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun müşahidəçilərinin olduqları məntəqələrin 58%-ində səslərin hesablanması pis və ya çox pis aparılıb. Məsələn, bültenlərin qutulara topu halında atılması ilə bağlı 23 hal qeydə alınıb, 42 məntəqədə protokollar mürəkkəblə doldurulmayıb. 15 məntəqədə rəsmi protokol blankı səs vermənin nəticələri daxil edilmədən məntəqə seçki komissiyasının üzvləri tərəfindən imzalanıb. Həmçinin məntəqə komissiyasının protokollarının dairə komissiyasında doldurulması ilə bağlı 18 hal qeydə alınıb. Bu problemlərin ciddiliyi ondan xəbər verir ki, Azərbaycan demokratik seçkilərin keçirilməsi ilə bağlı ATƏT qarşısında öhdəliklərinə əməl etmək üçün çox işlər görməlidir. Əsasən seçki komissiyalarının formalaşdırılması prinsiplərinin dəyişdirilməsi, namizədlərin qeydiyyatı qaydalarının təkmilləşdirilməsi üzrə ATƏT Demokratik Təsisatlar İnsan Hüquqları Bürosunun tövsiyələri yerinə yetirilməyib. Hesabatda ictimaiyyətin iştirakı ilə toplaşma, ifadə və birləşmə azadlığı sahəsində qanunvericiliyin beynəlxalq standartlara uyğunlaşdırılmasına yenidən baxılması tövsiyə olunur. Obyektiv və ictimai inam naminə seçki məcəlləsinə dəyişiklik lazımdır. Seçki komissiyaları isə bütün səviyyələrdə yenidən formalaşdırılmalıdır. Potensial namizəd üçün ən yaxşı imkanların yaradılmasından ötürü seçki prosesinin uzadılması vacibdir. Həmçinin şikayətlərə və seçkinin ümumi təşkilinə yenidən baxılması mexanizmi yenidən nəzərdən keçirilməlidir. Hakimiyyət böhtan və təhqirə görə cinayət cəzasını aradan qaldırmalıdır. Eyni zamanda bültenlərin qutulara topu halında atılması, səs vermənin nəticələrinə dair protokolların dəyişdirilməsi kimi ciddi pozuntuların aradan qaldırılması üçün siyasi iradə lazımdır.